Son dəqiqə indi gələn məlumata görə erməni postu məhv edildi. Şəhidimiz olan mövqeyə atəş açılan düşmən postu məhv edilib. Bu barədə cəli bir məlumat yayıb. Sərhəddə gərginlik davam edir. Ermənistan tərəfi bildirir ki, atışma nəticəsində itkiləri var. Allah ordumuzu qorusun. Bizə düşmənlərdə baxır videonun silinməsini istəyirlər. Sizdən xahişimiz videonu maksimum dərəcədə bəyənin və şərhlərə Qarabağ Azərbaycandır yazın. Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər sahəsində atışma hazırda da davam edir. Bu barədə Big Aza Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildiriblər. Qeyd olunub ki, Azərbaycan ordusunun bölmələri cavab atəşi ilə qarşı tərəfi susdurub.